Gəncədə yanğın hadisəsi baş verib. Hadisə şəhərin Vəli Xuluflu küçəsində cihaz qayırma zavodunun ərazisində qeydə alınıb. Sözü gedən ünvanın armatur istehsalı ilə məşğul olan ərazisində yerləşən çənlərdə anidən yanğın başlayıb. İlk olaraq 10 tonluq çənin içində 2 ton yağ alışıb partlayıb, daha sonra ətrafdakı 15 kiçik çənə yayılıb. Dərhal əraziyə Fövqəladə Hallar Nazirliyinin Gəncə Şəhər Yanğından Mühafizə İdarəsindən 6 yanğın söndürən maşını və canlı qüvvəsi cəlb olunub. Yağ çələklərində baş vermiş yanğın yanğından mühafizə bölmələri tərəfindən qısa müddətdə söndürülüb. Hadisə nəticəsində xəsarət alan olmayıb.